Eğer size şekerli diyabet diagnozu koyulubsa, mütləq oftalmolog vitreoretinoloqun müayinəsindən keçməlisiniz. Şekerli diyabetin fəsadı olan diabetik retinopatiya dünyada geri dönməz körlüğün əsas səbəbidir. Şekerli diyabetin mərhələsindən asılı olarak her 3-6 aydan bir mütləq göz dibi müayinəsi olunmalıdır. Şekerli diyabet olan xəstələr mütləq şəkildə göz dibi müayinəsindən keçməlidirlər, mütləq şəkildə zamanında müşahidə olunmalıdırlar. Əks halda bu geri dönməz körlüğü gətirib çıxardır.